Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qarabağda Rus sülh məramlıları atəşə tutulub. Ölənlər var. Qarabağda Rus sülh məramlılarının olduğu avtomobilin atəşə tutulması nəticəsində hərbçilər həyatını itirib. Mətbuat az bildirir ki, bununla bağlı Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, avtomobil Ermənistan silahlı qüvvələri tərəfindən atəşə tutulub.